Salam əziz qardaşlar, bax bu heyvanlar satılır, 480 baş heyvanlar, hamısı da belə birinci qarnadır, ikinci qarnadır. Bax bunlar hamısı, bax dəvə qulaq sırf bir elə qandı. Gör sizə heyvanlar, sortdakı dumboz. Bax bunlar hamısı birinci qarnadır, hamısı belə birinci qarnadır. Ləyəqli, super, xamışçələr, kimlər almaq istəsə əlaqə nömrəmiz var. Əlaqə saxlaya bilərsiniz. Bax əziz qardaşlar, bax ağzını açırıq. Baxasınız. Bax. Xamış şey. Bizə qarın doğ. Gör sizə heyvanları da. Kimlər almaq istəsə əlaqə saxlaya bilər. Bax bunların hamısı bax birinci yerdir. Hamısı bax birinci qarına. Bax toğlu hamısı. İçində 300 dənə xamış şey var əziz qardaşlar. 480 heyvanın 300-ü xamış şey. Birinci, ikinci qarına. Bax bunların hamısı bax birinci qarına doğ. Keçəniz toğlu hamısı. Bu birinci qarnadır. Gör sizə, birinci qarnadır. Ləyəqli, super heyvanlar. Maşallah olsun, heyvanlar da super, deyə super. Bax, bunların hamısı keçən yıl toğulub, hamısı. Sırf dəvə qulaq, boz kərə. Gör sizə, bax. Şimdi 350 dənə belə xamış şey var. 350 dənə, bax belə. Sortda dumboz. Hamısı birinci yer, aplar, bax. Hamısı birinci yer, hamısı. Ləyəqli, super şeylər. Ay, maşallah. Əysələtdəki boğaz, yelinləşmiş şeylər. Görsünüz, bax, belə hamısı. Birinci, ikinci, bax, bunlar. Bozdur da, sırsa belə bozdur.